Azərbaycan cazının tarixi böyük olmasa da xeyli zəngindir. İlkin təşəkkül dövründə muğam üstündə qurulmuş milli caz özünə məxsus inkişaf yolu keçir. Ölkəmizin gənc caz ustaları bu janrda yazılmış musiqimizi xaricdə müxtəlif müsabiqə və festivallarda layiqli şəkildə təbliğ edirlər. Onlardan biri də istedadlı cazmen Şahin Növrəslidir. Caz musiqisi hələ əlbəttə ki, uşaq yaşlarından marağım olub musiqiyə. İlk sevgim Vaqif Mustafazadənin lent yazılarından sonra olub. Onu dinləyəndən sonra yəni ki, hiss elədim ki, yəni bu mənim musiqimdir. Yəni hiss elədim. Və ondan sonra artıq başladım öz üzərimdə işləməyə. Eksotik melodiyalar, iti harmoniya, şıltaq şərq ritmləri və qaynar Amerika cazı. Bu, Şahin Növrəslinin musiqisidir. Azərbaycan muğamının melodiyaları və ənənəvi caz ritmlərini sintez edən musiqiçi iki mədəniyyəti, qərb və şərq musiqisini öz əsərlərində birləşdirir. Bugün Şahin Növrəslini Azərbaycan cazının gənc vizit kartı adlandırmaq olar. Öz siləvi dinləyici çatdırması ən yaxşı janr caz janrıdır. Yəni burada düz çərçivə də var, ancaq çərçivənin içərisində sən sərbəstsən. Yəni sən nə dərəcədə düşünürsən, nə dərəcədə hiss edirsən, bütün hər bir şeyi sən improvizasiya, improvizasiyadan sən insanlara çatdıra bilirsən. Və mənə elə gəlir, caz musiqisi hər bir insanın, hər bir ifaçının öz dünyasıdır. Caz musiqisinin çox obrazlı imkanlarını dərindən mənimsəyən Şahin Növrəsli Amerika və Avropada beynəlxalq festivallarda çıxış edərək ustad dərsləri verir.